Mən 1992-ci ildə Nərimanov adına Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində daxil olub, 1998-ci ildə həmin fakültəni bitirmişəm. İnternaturamı 3 nömrəli şəhər klinik xəstəxanasında keçmişəm. 2013-cü ildə TUS imtihanı ilə Türkiyənin Hacettepe Universitesi İhsan Doğramacı Çocuk Sağlığı Hastalıkları Xəstəxanasına Uşaq Sağlamlığı Kafedrasında araşdırma görəvlisi olaraq işə başlamışam. 2018-ci ildə həmin universitetdən tez müdafiəsi ilə uzmanlıq adını alaraq vətənimizə dönmüşəm. Sentyabr ayından etibarən İstanbul NS Klinikada çalışmaqdayım.